Gələn il yanvarın 1-dən etibarən vergi ödəyicilərinin şəxsi elektron kabinetlərindən istifadə etmə imkanı yalnız gücləndirilmiş elektron imza vasitəsilə mümkün olacaq. Bu yeniliyin tətbiqinin məqsədi ödəyicilərin fərdi və sahibkarlıq fəaliyyətləri ilə bağlı məlumatlarının təhlükəsizliyinin və məxfiliyinin daha etibarlı qorunmasıdır. Bu səbəbdən vergi ödəyiciləri elektron kabinetlərdən istifadə etmək, əmək müqaviləsinin bildirişini qeydiyyata almaq, elektron qaymə faktura göndərmək, bəyannamə və hesabatları təqdim etmək, vergi orqanı tərəfindən göstərilən sənədlərlə tanış olmaq üçün asan imza və elektron imza əldə etməlidir. Gücləndirilmiş elektron imza vasitələrinin əldə edilməsi ilə bağlı asan imza AS saytından ətraflı məlumat almaq mümkündür. Qeyd olunmalıdır ki, gücləndirilmiş elektron imza, o cümlədən asan imza digər identifikasiya vasitələrindən fərqli olaraq yüksək səviyyəli təhlükəsizlik texnologiyası və PIN kodlarla qorunur. Gücləndirilmiş elektron imza İmza sahibinin nəzarəti altında olan elektron imza vasitəsilə yaradılan və yalnız imza sahibinə məxsus olmaqla onu identifikləşdirən, yəni özünkləşdirən, əlaqəli olduğu məlumat bildirişinin bütövlüyünü, dəyişməzliyini, təhrif olunmadığını və saxtalaşdırılmadığını müəyyən etməyə imkan verən elektron imzadır. Bundan əlavə vergi ödəyiciləri asan imza sertifikatını əldə etmək üçün mobil şəbəkə operatorlarının aldıqları biznes tipli asan imza mobil sim kartı və şəxsiyyət təsdiq edən sənədlə birlikdə dövlət vergi xidmətinin xidmət mərkəzlərinə, KOB evlərinə və asan xidmət mərkəzlərinə müraciət edə bilərlər.